Hər vaxtınız xeyir. Suallar və cavablar rubrikasında bugün sizinlə mən, Ekspres Bankın nümayəndəsi Vəfa Mustafayevadır. Bu rubrikada bankımıza həftə ərzində sosial şəbəkələr və zənglər vasitəsilə ən çox ünvanlanan 3 sualı cavablandıracağım. Beləliklə, ilk sualımız belə səslənir. Ekspres 24 ilə əmanətimi artıra bilərəmmi? Ekspres 24 mobil tətbiqi vasitəsilə cari hesab, kart balansınızı artıra bilməklə yanaşı, əmanətinizi də banka yaxınlaşmadan onlayn artırmaq mümkündür. Növbəti sualımız isə ikincidir. Əmanət üzrə faizlərimi necə izləyə bilərəm? Ekspres 24 sizə bu imkanı da yaradır. Mobil tətbiqə daxil olaraq əmanət bölümünü seçərək, siz əmanətinizin şərtləri və əmanətiniz üzrə hesablanmış faizləri asanlıqla görə bilərsiniz. Növbəti sualımız isə sonuncudur. Ekspres 24 ilə hesabımdakı pulu kartıma köçürə bilərəmmi? Ekspres 24 mobil tətbiqindən istifadə edərək, siz müvafiq limitlər çərçivəsində manat, dollar və avro valyutalarında cari hesablarınızdan pul vəsaitlərini eyni və ya fərqli valyutada olan kartınıza asanlıqla köçürə bilərsiniz. Əgər sizi də maraqlandıran suallarınız varsa, bizə müraciət edə bilərsiniz. İşiniz rahat getsin.